Vətən müharibəsindən sonra 480 kilometrə qədər təmas xətti boyu 2 kilometr dərinliyində ərazilər, o cümlədən buzluq yüksəkliyindən Laçın dağına da 100 kilometrə yaxın ərazi Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçuları tərəfindən minalanıb. Qarabağ iqtisadi rayonunda minalar əsasən yaşayış məntəqələrinə və qəbristanlıqlara yaxınlaşma istiqamətlərində, Xocalı və Şuşa ətrafında meşəlik ərazilərdə, eləcə də magistral yolların üzərində bastırılıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilib ki, İşğaldan azad edilən ərazilərdə Azərbaycan ordusunun mühəndis bölmələri tərəfindən 36 min hektara dək ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. 10400 piyada, 3300 tank əleyhinə mina, 11850 partlamamış döyüş sursatı aşkarlanıb.